Son günlər Ukraynada koronavirusa rekord yoluxma sayı qeyd olunur. Yoluxanların sayı gündəlik 20 min civarındadır. Xəstəxanalar 100%-dən artıq doludur. Ukrayna hakimiyyətinin fikri yönəlib sərt karantin rejiminin tətbiq olunmasına. Çünki həm də mən sizə deyirdim ki, başqa çıxış yolu da yoxdur. Bizdə Azərbaycanda Respublika rəhbərliyinin göstərişi ilə modul tipli xəstəxanalar başla tikilməyə. Amma Ukraynada bu yoxdur modul tipli. Özü üçün vaksin istehsal edilməlidir. Çünki Ukraynanın ə, İnsan sayı 48 milyona yaxındır. Bunu hansı respublikadan almaqda mən deyərdim ki, onlar artı çatdırmazlar bunu. Əgər bunlar bir az sərt karantin rejimini gecikdirsələr, mən deyərəm bu sayı daha da çoxala bilər. Rekord artımdan sonra Ukraynada ümumi yolxanların sayı 2 milyona çatır. Qeydədəki Ukraynada koronavirusdan ümumi ölüm hallarının sayı 30 mini ötüb. Xəstəlikdən sağalan pasiyentlərin sayı isə 1 milyondan çoxdur.